Prezident Biden'ın iştirakıyla Finlandiya ve İsveç'in NATO'ya qoşulmasıyla bağlı sonuncu addım atıldı. ABŞ bu sənədləri ratifikasiya etmişdi Kongresdən, Senat'tan. Ve bugün Prezident bunu imzalamasıyla artık prosesi yekunlaşırdı ABŞ tarafından. Yani demek ki, Birleşmiş Ştatların kırmızı ışığı necə deyirlər, artık yoktur. Yani yaşıl ışığı yandırılıb ve eyni zamanda Prezident yerde kalan diğer 7 ülkenin de eyni addım atacağını gözlüyor. Az evvel briefing yekunlaşdı. Biz Ağabeyin sözcüsüne sual verdik ki, yani onlar hansısa bir tarixi, yani tarix koyuyorlar mı karşılarına? O dedi ki, hayır, biz sadece olarak ümit edirik ki, herkes anlayır ki, bu tarixi bir yani, ittifak olardı ve hal-hazırda bu iki ülkenin yani, demokratik değerleri ve o cümlede yani, her bir sahədeki uğurları NATO'nu yalnız gücləndirir ki, zayıflatmaz. Ümumi sentiment budur ki, yani, bu proses yekunlaşacak çünkü 7 ülke kaldı yalnız, o dediği kimi. İkincisi de yani, hal-hazırda NATO artık öz iclaslarına her iki ülkeni yani daxil etmek, yani əzmində de daxil edir. Mesela kəşfiyyat vesaire sahelerde her iki ülke mənbatlandırılır, yani ənənəvi olarak. Yalnız, yani dediğim gibi, yani, beşinci madde hansı ki birimiz olan hücum, hamımız olan hücumdur olan hissesi, yani son qərardan sonra, yani həm bu 7 ülkenin de ratifikasiya etmesinden sonra artık yekunlaşacak. Ama Prezidentin bugün imzalanması, yani ve Ağ Evde bu tədbirin yani, keçirilməsi, orada vice prezident iştirak edirdi, hər iki ölkənin yani, rəsmləri, səfirlərini mən gördüm. Yani, bir növ ABŞ-ın üzərindən artık bu yükü kaldırır, çünkü Birleşmiş Ştatlar her zaman prosesdə çempionluq edir və yani ABŞ belə bir çağırış edəndə digər ölkələrdə bu prosesi yekunlaşacağına yani, ümid çoxdur. Diqqətlər yalnız Türkiyəyə yönəlib hal-hazırda. Daha bir yani, mövzu bu az əvvəl yekunlaşan mətbuat konfransında Ukraynanın uğurları haqqındaydı və bugün biz ki, Kırımda baş verən hadisələr xüsusilə Rusiya tərəfindən yeni suallar yaradıb ki, yəni ABŞ və Qərb yəni verdiyi silahların fonunda Ukraynalı məsəl Kırım'a hücum etməsini, yəni öz ərazisi olan bir hissəsini, yəni, bir hissəsində əməliyyatlar aparmasını legitim sayırmı? Yəni bu sualı xüsusilə mən yəni belə bu otaqda Rusiya fərəs jurnalistlerin dilinden de eşittim ve Ağ Evin yani reaksiyası budur ki, ben bunu evvel eşitmemiştim. Yani birbaşa dediler ki, biz ərazi bütövlüyü çerçevesinde Ukraynanın yani istenilen noktasında yani her hansı bir əməliyyat aparmasını yani Ukraynanın hüququ sayılır ve biz Ukraynanın arkasındayız. Bizim mövqeyimiz odur ki, Ukrayna güclənməlidir sona kadar ve yani öz ərazisində bu əməliyyat aparmaq imkanı da olmalıdır ve biz elimizden gelecek ki, bu prosesde Ukrayna yani zayıf olmasının gücü olsun. Bu prosesler paralel gelir ve mən buradayken Dövlət Departamenti elan etdi ki, 89 milyon əlavə yani Ukraynanın ərazilərinin təmizlənməsi yani ile bağlı bugün de yardım ayrılır. Yani hem bir tərəfdən yardımların axını, diğer tərəfdən yani Ukraynanın yani əlinin gücləndirilməsi, Rusya'ya karşı sanksiyaların yani daha da gücləndirilməsi fonunda ve Putin'in orijinal yani bəhanəsi ki, biz bu müharibəni yani NATO'nun genişlənməsi fonunda yani onun qarşısını almaq üçün aparırıq. Bu bəhanələrin Rusya'nın əlindən alınması hamısı bir paket halında yani Ukrayna'ya dəstək yani kontekstində görülməlidir. Ona göre biz basitləri əvvəldən izləmişik ki, mən çalışıyorum her mərhələsində yani yeni kontrollarını göstərək və görək. 9 avqust biz hatırlayırıq ki, Belarus'ta prezident seçkilərinin saxtalaşdırıldığı, nəticələrinin saxtalaşdırıldığı, faktiki oğurlandığı bir gündür. Ve bununla bağlı bugün Vilnius şəhərində Yeni Belarus adlı da tədbir keçirilməkdədir ve xanım Tixanovskada daxil olmaqla Belaruslu siyasetçiler iştirak edirlər. Ama elə bugün Amerika Birleşmiş Ştatları Belarusla bağlı öz sanksiyalarını elan etdi. Bu sanksiyalara düşen hədəfi isə 100-dən çox Belarus məmurudur. Onların içərisində prezident administrasiyasının nümayəndələri vardır, seçki komissiyasının nümayəndələri vardır, prokurorluq əməkdaşları vardır və jurnalistlərin evlərinə reyd edənlər vardır, adamlara işkəncələr verilən vardır. Yəni 100-dən artıq adam məhz Belarusda demokratiyaya mane olduğu üçün və seçkiləri saxtalaşdırıldığı üçün Amerika Birləşmiş Ştatlarından sanksiyaya məruz qalıb. Bəli, 100-dən artıq yəni rəsmidir və onların hamısı yəni Lukashenko hökumətinin nümayəndələridir və bununla da ABŞ əslində bu yəni hökuməti legitim saymadığı haqqında yəni bir mövqeyini təkrarlı ortaya qoyur. Yəni faktiki olaraq biz bir neçə yəni aydır ki gördük ki yəni Belarus daha çox Ukrayna hadisələri fonda diqqətə gəlirdi. Yəni özünü yəni böyük masada görmək istəyirdi, bəzən müzakirələri aparan tərəf kimi özünü göstərirdi. Yəni bu rejimlər özlərini legitimləşdirmək üçün mümkün bütün vasitələri istifadə etməyə çalışırdılar, sanki onları yəni qərb saymalıdır. Amma bu bir növ həm də yəni daha bir formada ABŞ-ın təsdiqi oldu ki,
O bu rejim bir rejim kimi saymır, yani legitim hakimiyet kimi saymır ve hamısı yani Lukashenko etrafında olan şəxslərdir. Belarus xalqına karşı sanki deyil, yani xalqını təmsil edən şəxslər əksinə qərb paytaxtlarında yani qəbul olunurlar. Hal-hazırda yeganə bir sual odur ki, yani Kongresdən administrasiya təzyiq var ki, Belarus üzrə yeni bir xüsusi nümayəndə təyin etsin. Çünki hazırki səfir artıq müddətini yekunlaşdırır. Biz o yani daha çok Avropada yani mənzillənmişdi. Çünki yani Belarus hökuməti onu bırakmıyor ölkəsinə. Və o indi Prezident Biden tərəfindən yeni bir təyinat aldığı üçün yani belə bir sual qalxır ki, administrasiya yeni bir səfir yani təyin etsin və Belarus üzrə xüsusi nümayəndə təyin etsin. Bütün bu diplomatik yani təmaslar əlbəttə yani bugünkü viza sanksiyalarının fonunda yani çox həqiqətən maraqlı səslənir. Bu onu göstərir ki, administrasiya mövqeyində darcılığını qoruyur və bugünkü hadisə administrasiya imkan verdi ki, bir daha Belarus xalqının yanında olduğunu təsdiq etsin və bu rejimin yani öz liderlər sonuna qədər yani lazım olduğu qiyməti qarpaqlarından alacağını da yani alacağına əmin olmalıyıq. Yani bunlar administrasiya bizə deyir dönə dönə.